Portetrit'teki Amerika Birleşmiş Ştatları laboratoriyasından təhlükəli viruslar sızıb. Bu iddia ilə Çinin People Daily nəşri çıxış edib. Qəzet qeyd edir ki, laboratoriya nazistlərin və Yaponiyanın 731 dəstəsinin bakterioloji silahları haqqında materialların saxlandığı bir hərbi bazadır. 2019-cu ilin iyul ayında yaxınlıqdakı iki qocalar evində mənşəyi bilinməyən sətəlcəm xəstəliyi aşkar olunub və sürətli artım olub. Eyni zamanda mənşəyi bəlli olmayan tənəffüs xəstəliklərinin sayında əhəmiyyətli bir artım baş verib. Bundan sonra Birləşmiş Ştatlar Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzi Fort Detter'dəki laboratoriyanın bağlandığını rəsmən elan edib. Nəşr iddia edir ki, laboratoriya təhlükəli virusun sızması səbəbindən bağlanıb. Yeni növ koronavirusun Birləşmiş Ştatlarda Çindən bir ay öncə yayıldığını da iddia edən People Daily, Birləşmiş Ştatların araşdırmalardan və digər strukturlar tərəfindən yoxlanılmasından imtina etdiyini vurğulayıb.